Ve çok güzel bir ifayla başladık değerli dinleyicilerimiz. Bugünkü programımıza Azat Şabanov'un ifasında Gaynana filmine seslenen Mahnılar seslenmiş oldu. Çok beğendim. Teşekkürümü bildirmek isterim Azer Bey. Bilirim ki seçiminde hiç bak yanılmırsam ve bugünkü bugünlere seçimiz... çok güzel mahnılar olacak filan. Sürprizler var. Wow. Sevdiğim musikilerden, bestekarlardan, ifaçılardan bugünleri var mı? Bak ben sana diyeyim neler olacak. Hiç mesela Polat Bülbüloğlu dünen olmuştu. İstedim diyeyim ki Polat Bülbüloğlu'dan var mı? Bildim ki dünen bugünleri... var. Brilliant Adaşovan ifasını dinleyecek. Aha. Mirza Babaev'le çok güzel bir duet seslenecek. Uzun zamandır bak bu mahnı seslenmirdi. Çepenek? Yok. Onu da demene. Demirem, bu dinleyicilerimize sürpriz versin. Çok güzel mahnılar olacak, dinlemeye devam edin. Elmira Rahimova'dan çok güzel retro mahnılardan biri seslenecek. Ona göre de sizin bugün yol yoldaşlarımız eminim ki çok maraklı olacak. Değerli dinleyicilerimiz eminim ki bizimle beraber de siz kalacaksınız. Çünkü biz tekçe sizin 6'dan 8'e kadar yol yoldaşınız olmakla bahem. Sizin yakında dostlarda, tanışlarda işe ihtiyacı olanları işle teminatını da öz üzerimize götürecek. Çünkü bugünler hafta içi 5 gün olduğu kimi 6'dan 8'e kadar Xəzər 103 FM dalgasında danışır Xəzər'de. İş verenler danışır. Ve bu arada akşamınız hayırlı olsun. İşsizsiniz. İş aktarırsınız. İş tapmak sizin için çetindir. Bəs niye iş verenlere müracaat etmirsiniz? Artık işsiz kalmayacaksınız. Çünkü iş verenler sizi işle temin edecek. İşveren Fira. Ve elbette ki işveren Azer. Bizim işverenler hafta içi 7 gün, gün 24 saati sizden SMS gözləyir. Bu SMS istənilən mobil operatordan ola bilər. Kimin işe ihtiyacı varsa, vəzifəsindən, stajından, maaşından, əlbəttə ki təhsilindən asılı olmayaraq, sadəcə olaraq 9246 SMS nömrəsinə işverən sözünü yazıb göndərsinlər. Bir daha diqqətinizə çatırıq. Bir nömrədən bir dəfə müraciət eləməyiniz kifayət edir dinləyicilərimiz. Amma siz ətraflı şəkildə də istəyirsinizsə yaza bilərsiniz özünüz haqqındakı nə işi bacarırsınız, hansı işlərdə çalışmısınız və s. ilaxır. Yenə də yazıb göndərə bilərsiniz, sadəcə işverən sözünü də yazıb göndərə bilərsiniz. Biz sizlə əlaqə saxlayacağıq və sizi əmin edirik ki, inşallah sizi işlə təmin edəcəyik. Və hal-hazırda bu günləri özəl bir günlərdən biri olduğu üçün biz də bu günləri dəyərman Dəyərmançılar gününü qeyd edirik. Bugün Belarusiyada dəyərmançılar günüdür. Onların özəl bir bayramıdır. Və düşündük ki, biz bütün Azərbaycanda olduğu kimi, dünya dövlətlərində, xalqlarında olduğu bayramlarda niyə də biz qeyd eləməyək? Ola bilər. Və bugün Xəzər 103 FM səhifəsində, Instagramda sizə bir sualla müraciət etmişik. Sizin xəmriniz nədən yoğrulub? Bax, maraqlı fikirləriniz varsa, əgər gülməli, əyləncəli, kreativ fikirləriniz varsa, o zaman Xəzər 103 FM səhifəsinə yazırsınız Instagramda. Biz də böyük məmnuniyyətlə irəliləyən dəqiqələrdə onları seçib oxuyub və hətta hədiyələr də verəcəyik. Bəli, bugün də hədiyələrimiz olacaq dəyərli dinləyicilərimiz. Park sinemaya 2 nəfəri bilet qazana bilərsiniz. Keyfdəm restoranı 2 nəfəri dəvətnamə və hər 2 saatdə təbii ki bizim yarışmalarımız olacaq. Ən əsası bizi digərlərindən fərqləndirən biz sizin kommunal borclarınızı ödəyirik dəyərli dinləyənlər. Borcunuz var? Var. Nə qədərdir? Oo. Borcun var? Var, var. Borcun var? Var, var. Borcum var ödərəm. Canın çıxar ödərsən. Biz kommunal borclarınızı ödəyirik. Azər Işıq, Azər Su, Azər Qaz və Azər İstirik. Amma ola bilər, deyə bilərsiniz ki, yaxşı qardaş, ödəyirsiniz borcumu, çox gözəl. Bəs mən hara zəng vurmalıyam, necə əlaqə saxlamalıyam? O zaman bizim əlaqə nömrəmiz... Zəng edirsən, ulduz 803. Gözləyirəm, ha. Bəli, zəng vurursunuz, yarışmalarda iştirak edirsiniz. Siz zəng vurana qədər isə biz sizə qısa bir məlumat verək bizim dəyərli dostlarımızdan. Bizim verilişimizin sponsorları və eyni zamanda ən dəyərli dostlarımızdan biri də Medair Hospital'dır. Deyəcəksiniz nəyə görə? Çünki deyəcəm ki, hər bir insanın sağlamlığa ehtiyacı var. Hər bir insan mütləq olaraq öz həkiminə müraciət etməlidir. Medair Hospital'da desəm sizə ki, bax bu dəqiqə 6 ilə 8 arası 012-992-yə yığıb qeydiyyatdan keçsəz, həftə sonuna qədər bütün həkimlərin qəbulundan pulsuz yararlana bilərsiniz. Desəm inanarsınız, əlbəttə inanmırsınızsa mənə, o zaman 012-992-yə bax elə indi ev nömrələrinizdən, mobil telefonlardan yığın və əlbəttə qeydiyyatdan keçin. Daha sonra isə sabahdan etibarən bu xidmətdən yararlanın. Bəli, pulsuz yararlana bilərsə, amma deyə bilərsiniz ki, yardaşım, mən yox, pulumu və övü ödəyib getmək istəyirəm. Ödəmək istəyirsinizsə problem yoxdur. Yaxşı işiniz, biznesiniz varsa, bunu daha da təkmilləşdirmək istəyirsinizsə, Investaza Forex-ə müraciət edə bilərsiniz. Çünki Forex haqqında yəqin keçdimisiniz, qonumdan qonşudan bu haqda işitə bilərsiniz. Amma ümumiyyətlə bu işdə işitmək
bilmək yox, öyrənmək vacibdir. Forex dünyanın ən böyük maliyyə bazarıdır. Siz burada yatırım edərək böyük pullar qazana bilərsiniz. Sadəcə olaraq Unduz 1-2-3-4 nömrəsinə yığa bilərsiniz və yaxud da ki, investas saytına daxil ola bilərsiniz. Amma Fira, amma bizim... hədiyə istəyirsənmi? Niyə istəmirəm hədiyə? O zaman başlayırıq. Aha, hədiyə istəyirsiniz? O zaman Instagramda Xəzər FM radiosuna qoşul. Qoşul ki, hədiyə qazanasan. Xəzər 103 FM Instagramda rəsmi hesabımıza daxil olursunuz və sizin xəmriniz nədən yoğrulub sualını cavablandırırsınız. Şahsadə Səmədova yazır ki, mənim xəmrim sevgidən yoğrulub. Rəşad isə qeyd edir ki, torpaqdan və sudan, çünki bizi Allah yaradıb. Amma Aysu Kahan deyir ki, məhəbbətdən iki insanın bir-birinə bəslədiyi duyğudan yoğrulub mənim xəmirim. Dəyərli dinləyicilər, bizi dinləyənlər və MyVideo-dan izləyənlər, sizin xəmiriniz nədən yoğrulub? Xəzər 103 FM Instagram sosial rəsmi hesabımıza yazın, biz də böyük məmniyyətlə oxuyaq. Nihal yazır ki, mənim xəmirim ümiddən yoğrulub. Digər dinləyicimiz isə yazır ki, mənim xəmirim saflıqdan. Heç olmasa bir çimdik hiləgərliyi də qatılardı. Nə olardı? Nə olardı? Güya yoxdur. Aşqa-aşqa dəyərli xakış sizdən başqa. Digər dinləyicimiz isə belə qeyd edir Fira. Bir stəkan sevgi, bir stəkan hörmət, bir stəkan yarım anlayış, bir xörək qaşığı qısqanclıq, yarım stəkan şirinlik, apardığı qədər səbir. Aha. Nə qədər lazımdırsa. Saxlama tarixi bir ömür. Saxlama bəli, saxlama tarixi də isə bir ömürdür. Amma digər dinləyicimizin yazdığı fikri çox bəyəndim. Aslanova, istəyirəm sən onu belə böyük məmnuniyyətlə səsləndirəsən. Hətta mən ona artıq biz demişkən like qoydum. Ola bizim hədiyyəni elə bu dinləyicimizə verdik. Baxarıq da elə baxarıq, digər fikirlərə baxarıq. Dinləyicimiz belə yazıb. Valla, xəmirimə əllərinə keçəni qatıb yoğurublar. Bəziləri nə yazıb? Komponentlər. Komponentlər sırokul keçib artıq təsirini itirib. yəni, müddəti keçib. Müddəti keçib. Bəziləri hələ də qüvvədədir. Hətta bəziləri isə bir-birləri ilə reaksiyaya girib partlayış əmələ gətiriblər. Son vaxtlar o da əsəb yaradır. Digər fikirlərinizi də böyük məmniyyətlə oxuyacaq, amma sizdən də dəyərli dinləyicilərimiz fikirlərinizi istəyirik ki, Xəzər 103 FM Instagram rəsmi hesabımıza yazın. Əlbəttə ki, Ulduz 803 isə yığaraq borclarınızı bizə ödətdirin. Ödəyə bilmədiniz, yəni suallarımıza cavab verə bilmədiniz təqdirdə siz bizi yox, biz sizi təbrik edəcəyik çünki. Bəli, siz öz borcunuzu gedib özünüz ödəyəcəksiniz. Amma bizim bir dostumuz var ki, hansı ki deyir ki, mənə heç borc falan heç nə bilmirəm. Götürsün əlinə şəxsiyyət vəsiqəsini. Ulduz 14:41-ə yığsın. Evinə yaxın olan Saloğluya günü sabahdan gəlsin. Çünki bizim Saloğlu 60%-ə qədər sizə endirim edəcək, yəni bizim qədər qəddar olmayacaq. 60%-ə qədər endirim yataq otağı, qonaq otağı və yumşaq divan kreslo dəstəsinə etməklə bahəm. Sizə yalnız bu krediti faizsiz verəcək. Banka sizi yollamayacaq, elə yerindəcə. Əlbəttə ki, mebelinizi yığacaqsınız, yalnız şəxsiyyət vəsiqəsi ilə bunu həll edib çıxıb gedəcək evinizə oturacaqsınız rahat divanlarınızda və bəlkə yol üstü əgər marketə girmiş bazarlıq etmək istəsəz, o zaman Azərbaycan bir dənə təklifi var siz aman Allah. Buradan səhərdən ağzını açıb ağzındakı 32 dişi, bəlkə də desəydi ona 45 dənə də dişi olardı ağzında. Hamısını nümayiş elətdirir. Ona görə nümayiş elətdirirəm ki, mən dişimə period diş məcunundan fırçalayıram. Dəyərli dinləyicilərimiz, bütün marketlərdə period diş məcunu var. Gedirsinizsə marketə, inanın ki, diş məcunları arasında seçim eləməyə ehtiyac yoxdur. Hamısında period diş məcunu var. Period diş məcunun da 15 dənə növü var. İstədiyiniz növü, özünüzə uyğun olan növünü götürə bilərsiniz və onu da qeyd edirəm ki, period diş məcunu almaqla siz cibinizə qənaət eləmiş olursunuz. Çünki biri var övladlarınız üçün ayrıca diş məcunu alarsınız, özünüz üçün ayrıca. Bunda hərəsinin qiyməti əgər 5-6 manatsa, 11-12 manat, bəzən 15 manata qədər fərq edir qiymətdə. Amma bir dənə period diş məcunu çox münasib qiymətə, çox aşağı qiymətə alırsınız, keyfiyyətinə söz ola bilməz. Tərkibində spirt yoxdur. Övladlarınıza da verə bilərsiniz ki, dişlərini rahat şəkildə fırçalasınlar. Bununla yanaşı olaraq gel tərkiblidir. Tərkibində isə bambuk duzu, mirvari tozu, kalsium, propolis, kamelya, ağcaqayın, vitamin E və nələr istəsəz var dəyərli dinləyicilərimiz. Ona görə də period diş məcununa təşəkkürümüzü bildiririk. Çünki period diş məcunu... Əlbəttə ki, ailəmizin diş məcunudur, dəyərli dinləyicilərimiz. Bizsə artıq qısa fasilədən sonra zənglərimizi qəbul edəcəyik. Ulduz 803. Amma reklamlardan qaydandan sonra sizin üçün elə bir mahnı səslənəcək ki, qətiyyən dalğanı dəyişmirsiniz. Wow, bir gəlsin. Saloğlu Mebel Salonu, Investas, Medera Hospital və Period Diş Məcununun sponsorluğu ilə Danışır Xəzər proqramı davam edəcək. Elə ifalar var ki, dəyərli dinləyicilərimiz, onlar heç bir zaman unudulmur. Unudulmaz sənətkarımız, hər zaman qəlbimizdə yaşayan Mirzə Babayevin ifasında və eyni zamanda Azərbaycan, müasir Azərbaycan musiqisinin əsrarəngiz və əvəzolunmaz xanım səsi Brilliant Dadaşovanın ifasında dinlədiyi bu mahnının bu
gözəl dueti, Mirzə dayı duetini. Nə yaxşı ki, bu mahnılar olub Fira, nə yaxşı ki, klasik Azərbaycan estradası olub dəyəli dinləyicilərimi, çünki bu estrada unudulmur, hər zaman sevilir və günümüzə qədər gəlib çıxır. Bizim işimiz sadəcə, bilirsiniz mi nədir dəyəli dinləyənlər, sadəcə bu klasik estradamızı qoruyub saxlamaq, çünki özümüzdən sonra gələn nəsillərə belə bunu ötürməyi bacaraq. Yalnız bizdə Dəliyə hər gün bayramdır və ya dəli qırmızını sevər ifadələri var. Dinləyicilərin və üstəlik digər radioların dinlədiyi proqram Danışır Xəzər. Görək kimlə danışırıq. Alo, Şəhlaxan, axşamınız xeyir. Axşamınız xeyir. Necəsiz? Çox sağ olun, siz necəsiz? Çox sağ olun, biz də yaxşıyıq. Haradan zəng vurmusunuz? Dinlədiniz mi Şəhlaxan xanım? Necə? Mahnını dinləyə bildiniz mi? Yox, fikir vermədim. O, haradan zəng vurmusunuz bizə? Evdən. Yəni hansı ərazidən? Bakının hansı ərazisindən? Nərmanov ərazisindən. Bu günləri biz sizin kommunal borcunuzu ödəyəcəyik. Çox sağ olun. Elektrik borcu bildiyim qədərlə, düzdürmü? Bəli. O zaman gəlin görək sizə rəqib olmaq üçün dinləyicimizi səsləyək. Dinləyicimiz isə sizinlə bərabər rəqib olub hər hansı bir kommunal borcunu bizə ödəmək istəyirsə, o zaman balaca bir çıxış yolu var. Bizim əlaqə nömrəmiz Zəng edirsən, ulduz 803. Gözləyirəm, ha. Baxın, zəng vurursunuz, Şəhla xanımla bərabər rəqib olursunuz ki, biz də sizi inşallah borclarınızın da, kommunal borclarınızın da biz tərəfinə ödəyək. Nə qədər də elektrik borcunuz? 32-33 manat arası. Pis deyil bu arada, amma indi düşünə görə ki, sizin də rəqibiniz inşallah prodüserimiz qoşacaq və biz ödəyəcəyik. Ona qədər isə sizə bir xəbər verək. Yeni il harada keçirməyi planlaşdırırsınız? Evdə. Biz sizə desək ki, bizim sizə bir xəbərimiz var. Məsələn üçün, mən sizə qeyd edə bilərəm ki, siz 310 dollara dekabrın 31-i, yanvarın 1-i və 2-si tarixlərində unudulmaz İstanbul turunu yaşaya bilərsiniz. İnanarsınızmı bu qiymətə? 310 dollara məhz yeni ildə. Dekabrın 31-i, yanvarın 1-i, 2-si tarixində. Məhz bax, bunu Go Travel sizə təklif edir, deyirli dinləyicilərimiz. Məsələ burasındadır ki, bura nə aiddir? 310 dollara. 3 gecə 4 gün. Unudulmaz İstanbul turunu yaşamaq, bununla yanaşı olaraq otel, qidalanma, transfer, havalimanından qarşılanma, yola salınma, sığorta, hər biri bax bunun içərisindədir. Hələ bu qalsın bir kənara, hal-hazırda Dubayda dekabr ayının 28-26-sından yanvarın 28-nə qədər olacaq shopping festivalı. Bəhşəm. Bu festivala isə dəyərli bizim dostumuz Go Travel deyir ki, elə indi bu həftənin sonuna qədər bilet əldə etmiş olsaz, o zaman sizə Safari, Burç Xəlifə və eyni zamanda gəmi, turu, kruiz hədiyə olunacaq. Ona görə düşünürəm ki, əlaqə nömrələrini Azərbaycan dinləyicilərimizə səsləndirək, məlumatlı olsunlar, ya shopping festivalını ya da yeni il elə biletləri həftənin sonuna qədər əldə etsinlər. 050-055 və 070-dən başlayır, 664-60-31 daha qeyd edirəm. 050-055 və 070-dən başlayır, 664-60-31 bizim tərəfdaşımız Go Travel-a dərin təşəkkürümüzü bildirir. İndi artıq biləcək ki, görəsən dinəyicilərimizdən kim hara gedir. Amma təbii ki, 5-ci gündə inşallah biz dinəyicilərimizdən birini Go Travel-la Azərbaycanın çox gözəldir bəlgə uşələrindən birinə yola salacaq. Mən gedirəm. Getmə Azər. Mən bu şəhərdə sənsiz qalmaq istəmirəm. Getmə, getmə, gəl. Mənlə gəlirsən. Gəlirəm. Bəs necə gedəcəyik? Mənə güvənirsən. Güvənirəm. Mənə güvənirsənsə, bunu bil, Go Travel-la dünyanın istənilən ölkəsinə gedə bilərik. Dünya, bizi gözlə, gəlirik. Səninlə gəl bu şəhərdən, qaçaq birlikdə həyat çox maraqlı. Görək kimlə danışırıq. Alo, Elşən bəy. Alo, axşamınız xeyir. Axşamınız xeyir, haradan yığmısınız? Mən işdən evə gedirəm. Yoldasınız onda. Yəni, hansı ərazidəsiniz? Nərmanovda. Mələ, dinləyicimiz də Nərmanovdaydı, Şəhla xan. İndi Şəhla xan düzdə evdən bizi dinləyir, hal-hazda izləyir. Amma siz yoldan artıq evə gedirsiniz. İnşallah görək, borcumuz nədən ibarətdir? İşıq buluddan. Nə qədər? 16 manat deyəsən. Yaxşıdır, xoşuma gəldi. Pis deyil. Şəhla xan, siz də 37 manat idi, sərf etmirəm sən. 33. Eyib etməz. Görək, kim udacaq? Şərtlərimiz var. Şərtimiz belədir ki, buyur Azərbay. Şərtimiz çox asan və çox sadə deyir dinləyicilərimiz. Biz sizə sual səsləndirəcəyik. Sual səsləndən sonra cavab sözünü deyəcəyik. Cavab sözündən dərhal sonra siz ucadan öz adınızı çəkməlisiniz. Aydındır mı şərt? Bəli. Yalnız adınızı çəkirsiniz. Bəli.
Yəni elə bir çətin bir şey yoxdur. Ona qədər isə deyin görək bizə Elşən bəy, sizin xəmiriniz nədən yoğrulub? Elşən bəy getdi, fikrə getdi bir qədər. Dedi əziz köpək, niyə gülürsüz? Mən bir gülməli suallar verim. Dünən dedim məhəbbətin ürəyə getdi, dedim məhəbbət, ay məhəbbət geri gəlmədi. Məhəbbət o gedən getdi, amma ucuzdu ya bu arada deyim sizə biləsən. Yəni çox gülən ucuzur yəni, məsələ burasında. İndi Elşən bəy, sizin xəmiriniz nədən yoğrulub? Valla nə deyim, belə bir şey. Məlumatsızsız yəni. Bəli. Yaxşı, bəs xanım dinləyicimizdən soruşaq. Şəhli xanım. Bəli. Biz xanımlar daha məlumatlıyıq da hər bir şeydən. Bəylər bilməsə də biz yerin dibini də bilirik, üstünü də bilirik, altını da bilirik. Sizin xəmiriniz nədən yoğrulub? Sudan. Sudan undan, biraz da duz da qatıblar içinə. Bir balaca da şəkərdən. Lazım gələndə bəyləri biraz sancırıq, lazım da gələndə deyir öpüb bağrımıza basırıq, elə deyilmi? Elədir. Ay nə gözə. Görürsən biz çox bilmiş xanımlarıq. Eybətmə. Amma görək çox bilmiş xanımlar bu sualın cavabını tapa biləcəyimi? Ver gəlsin. Yaxşı. Dinləyin sualımızı diqqətlə. Çində yaşlı valideynlərini atan şəxsləri necə cəzalandırırlar? Cavab. Şəhlam. Buyurun Şəhlam, həmişə olduğu kimi xanımlar. Birinci deyil, Elşən bəy isə siz bir balaca xəttə gözləmək olacaqsınız. Hələ bilmək olmaz. Sizcə, Çində yaşlı valideynlərini atan şəxsləri necə cəzalandırırlar? Əslində cavab gündəmimizə uyğun deyil. İndi görək də. Şəhlam, sizin fikrinizcə... Şəhlam, adınızı çəkdisə artıq cavabı deyin. Xana, 5. Bəli. Həbsxanaya atırlar. Bəli. İnsanlar, ola bilər fikirdir də. Bəs siz Elşən bəy nə düşünürsünüz? Yaşlananda, yəni siz də həmin işini qoca verinə qoyulacaqlardır, yəqin elə bir şey. Deyir, yəni, sual belə idi ki, yaşlananda insanlar öz valideynlərini atır. Və atan zaman dövlət onları necə cəzalandırır? Söhbət Çindən gedir. Yəni sizcə? Onların özlərini də qocalar evinə yerləşdirirlər. Özlərini də qocalar evinə yerləşdirilir. Pis fikir deyil. İndi gəlin görək Azər bəy, biz onları təbrik edirik, yoxsa onlar bizi təbrik edir? Mən sizin hər ikinizi təbrik edirəm, dəyərli dinləyicilərimiz. Yehoo! Yəni mən təbrik edirəmsə bu nə deməkdir? Eyşən, nə deməkdir Şəhla? Yəni pulumuzu silirsiniz, borcumuzu. Yəni gedib özünüz ödəyirsiniz öz borcunuzu. İndi isə biz gülürük, Eyşən bəy, ürəkdən gülürük. Sabah inşallah bir sürü gün yenidən zənglərinizi gözləyirik. Çünki məğlub olanlar yenidən şans veriləcək olaraq ki, növbəti günlərimizdə zəng edərək borclarını bizə ödətsinlər. Yoxsa bizim gülüşümüz ağır olur, ha? Biz kommunal borclarınızı ödəyirik. Azər İşıq, Azər Su, Azər Qaz və Azər İstirik. Bəli, danışır Xəzər dinləyirsiniz, dəyərli dinləyicilərimiz və bu arada bir daha diqqətinizə çatdırırıq ki, Xəzər 103 FM səhifəsində bizdən hədiyyə qazana bilərsiniz. Hədiyyəmiz olacaq Comptel-dən, Comptel kompüter və telefon aksesuarı dükkanıdır və bununla yanaşı olaraq X-Body idman sertifikatı qazana bilərsiniz. Və hal-hazırda sualımız var ki, bugün dəyirmançılar gündür və belə bir sual müraciət etmişiksə, sizin xəmiriniz nədən yoğrulub? Xəzər 103 FM-də yazın bizə maraqlı cavabları, biz də gülək və əlbəttə ki, bunu bizi dinləyənlərlə paylaşaq. Cavablar içərisində belə bir cavab var, Fira. Həyatın qanunuyla yoğrulub və hələ ki, kündədir, öləndən sonra bişirilməyə başlanılacaq. Baxım, xəmiriniz gözəl, təmiz, halal yoğrulubsa, o dünyada çörəyiniz də rahat bişəcək. Angel Gol sizə deyib, pis deyil, düzdür. Angel Gol sizə yazıb ki, xoşbəxtlikdən yoğrulub mənim xəmirim. Digər dinləyicimiz yazır, anam və atamın sevgilərindən. Aha, Kama yazır ki, mənim xəmirimi şorlar suyundan yoğrulub. Xəmirim dərsdən, imtihandan, əsəbdən, stresdən, heyecandan yoğrulub. Vay, vay, vay. Dəyərli dinləyicilə, bizi dinləyənlər və izləyənlər, fikriniz varsa, bax, bu dəqiqə Xəzər 103 FM səhifəsində yazın gəlsin İnstagramda. Toğrul sahibli isə nə deyir Azər? Deyir ki, hər də mən özüm-özümə sual verirəm ki, nədən yoğrulub? Amma hələ də cavab tapa bilməmişəm. Deyəsən, hələ də yoğrururlar, yoğurmağa da davam edirlər. Hələ də əgər sizin də xəmirinizi yoğurmağa da davam edirlərsə və yaxud da ki, nədən yoğrulduğunu siz məlumatlısınızsa, yazın bizə Xəzər 103 FM səhifəsinə. Yox, bizimlə zəng vurub, yarışıb, hal-hazırda həm borclarınızı bizə ödətmək, həm keyfidən uğrunda mübarizəyə qoşulmaq istəyirsinizsə... O zaman bizim əlaqə nömrəmiz... Zəng edirsən, Ulduz 803. Gözləyirəm, ha! Saloğlu Nebey Salonu, Investas, Medera Hospital və Period İş Məcununun sponsorluğu ilə Danışır Xəzər proqramı davam edəcək. Azərbaycanın ilk və yeganə sosial radio şousu Danışır Xəzər.
Danışır Xəzər dinləyirsiniz dəyərli dinləyicilərimiz. Xəzər FM dalğasında və eyni zamanda MyVideo kanalı vasitəsilə bizi izləyənləri də bir daha salamlayırıq. Bəli, və nəzərinizə çatdırırıq ki, bu günləri dəyirmançılar günüdür. Və sosial şəbəkəmizdə Xəzər 103 FM-də sizə belə bir sualla müraciət etmişik ki, sizin xəmiriniz nədən yoğrulub? Siz yazın, biz də sizə dəyərli dostlarımızdan hədiyyə verək. Komputeldən gözəl bir kupon hədiyyə verəcəyik. Telefon və kompüterlə bağlı nə isə sorda əldə edə bilərsiniz və eyni zamanda dəyərli dostumuz Xpazidən də 35 manatlıq məşq sertifikatı. Ona qədər isə nəzərinizə çatdırım ki, buyurun. Bu arada WhatsApp-a dinləyicilərimizdən biri yazıb göndərib ki, hal-hazırda kimin ifası idi bu? Hı-hı. Emilia Yaqubovanın ifası idi. Gəl bizim dağlara retro mahnılarımızdan biri. Çox gözəl mahnılarımızdan da biri idi və eyni zamanda sizin yol yoldaşınız. Hələ 1 saat, 1-10 dəqiqədə sizinlə bərabəri. Ona qədər isə rahatlığına, keyfidən uğrunda bir azına mübarizəyə qoşulana qədər sizə bizim dəyərli dostumuz Saloğludan bir şad xəbər verim. Buyur. Belə ki, Saloğluda hal-hazırda yalnız şəxsiyyət vəsiqənizlə istədiyiniz mebeli, yataq, qonaq və yumşaq divan qəsodəsindən söhbət gedir əlbəttə 60%-ə qədər indirimdən yararlanar götürüb apara bilərsiniz. Götürsə aparırsınız, ödəməsinə artıq növbəti aydan başlayırsınız və eyni zamanda faizsiz kreditlə banka da getmədən yalnız şəxsiyyət vəsiqəsi ilə sizə kredit verilir. Ulduz 1441-ə yığın ətraflı məlumatları isə oradan əldə edin. Amma investorlardan danışmaq istəyirəm dəyərli dinləyicilərimiz. Xəbəriniz olsun, bilin və agah olun ki, investorlarda Forex-də pul qazanmağınız üçün hər bir şərait var. Sadəcə olaraq Ulduz 1-2-3-4 nömrəsinə yığın və yaxud da ki, investor saytına daxil olun. Bilmək istəyirsən kimdən danışırıq? A, niyə də yox? Mən sənə deyim də. Bir də. Xəbərin olsun. Görək kimlə danışırıq. Alo. Alo. Sənan bəy. Bəli. Hər vaxtınız xeyir, necəsiniz? Axşamınız xeyir, sağ olun, siz necə? Sağ olun, hardan yığmısınız? Mən şəhərdən, 28 şəhərdən. 28 maşındasınız yoxsa? Hə, amma sükan arxasında deyilsiniz də inşallah. Bəli, sükan arxasında. Onda yavaş-yavaş biraz maşını park elin kənara, yəni fikriniz yayılmasın deyənə və əlbəttə təhlükəsizliyimizi qoruyaq. İnşallah qalib gəlsəz keyfi dəmdən hara gedəcəksiniz, kiminlə gedəcəksiniz keyfi dəmə? Yəni hara getdiyinizi biz sizə deyəcəyik zəhmət metrosun yanına. Aha. Adam qapılara getməyə. Onda bu belə tez sürətli cavab verən insanlardan biri kimi bir dənə sual verim, səmimi cavab verin. Bilmirəm, o sualın mən cavabını. Nə bilirsiniz mən nə verəcəm sizə? Dinləyir də bayaqdan xəbəri var da. Nə sual verəcəydim yaxşı mən sizə? Aydın xəmri biz nədən yox, taleyəcəyiniz. Bax, fikir ver. Yaxşı sizə vermirəm, aç görün mən Arifə verim. Heç sizinlə danışmaq istəmirəm, heç lazım da deyil. Arif bəy. Bəli. Deyin görüm sizin xəmriniz nədən yoğrulub? Sevgidən. Ay da, bax bu xəmiri sevirəm də məndə. İnsanın qəlbi sevgi ilə yoğrulandı. Demək həyata o pəmbə eynəklərlə baxır, elə deyil? Yəni çəhrayı. Bəli. Çəhrayı pişirdi filan. Siz hardan gəlirsiniz? Yolunuz hardandır? Biz Babəki başlıq sizlə. Siz də tıxacdasınız. Yox, tıxac deyil, yol boşdur. Elə. Yol boşdur, çox gözəl. O zaman Sənanla bərabər yarışırsınız, qalib gəlsəz, keyfidəmə bu arada kimlə gedirsiniz? Şəxsi sual deyil, ümumiyyətlə soruşuram yəni. Söz gəlişi. Xalanla? Hə? Xalası ilə gedir də? Xalanızla yoxsa səhv başa düşdüm? Bəli, bəli, bəli. Allah xalanın canını sağ eləsin. Onun bax bu cürünə görünə gözəl yetirməsi var ki, özü hara getdi deyir xalamla bərabər gedirəm. Allah mehriban eləsin, nə deyirik? Nə gözəl. Sənan bəy hazırsınız? Amma biz sualımızı səsləndirəcəyik. Sual səsləndən sonra dəyərli dinləyicilərimiz. Siz sadəcə olaraq cavab sözünü deyəcəksiniz. Aydındır mı? Cavab sözündən dərhal sonra isə mən sizdən cavab istəyəcəm. Adınızı deyə, cavab sözündən sonra adınızı deyəcəksiniz. Aydındır mı? Aydındır mı? Nəhayət. Okey, o zaman mən sizə sualı səsləndirirəm, variantlar vermirəm, siz sadəcə olaraq adınızı ucadan səsləndirirsiniz. Çünki çox asan sualdır. Buyur, Fira. Müxtəlif formalarda meydana çıxan su daşqınına nə deyilir? Cavab. Sənam. Sənam, buyurun. Müxtəlif formalarda meydana çıxan su daşqınına sizcə nə deyilir? Müxtəlif formalarda nədə formaya? Bəli, müxtəlif formalarda meydana çıxan su daşqınına nə deyilə bilər? Sel deyirlər də. Əlbəttə ki, sel deyirlər. Təbii ki, siz keyfdən restoranda 2 nəfəri hədiyyə kuponu qazanırsınız, amma digər dinləyicimiz qətiyyən keyfini pozmasın. Bəli. Bir balaca aktiv olmaq lazım idi, bir balaca tez cavab vermək lazım idi. Çox sadə sual idi. Fira Arif. Danış Arif idi də ucuza, mənim tərsim idi. Adımın tərsi bitməz Arif, sabah yıx mütləq inşallah, ümid edirəm ki, qalib gələcəksən. Fira, mən o gizlətdiyin yerdən biraz pul ver. Dostlarla yiyib içməyə gedirik. Bağışla, amma verə bilmərəm. Niyə? Çünki sənin əlindən pul yığa bilmirəm. Söhbətə bax, pulu qazanan mən, yığan sən. Yaxşı Fira, danışarıq. Danışarıq.
Alo? Azər, haradasan sən? Fira, dedim axı sənə, dostlardan görüşmüşəm. Mən sənə pul vermədim axı. Fira, cibimdəki pul artıqlaması ilə bəs elədi. Gəlmişik dostlarla keyfidəmin yeni məkanına. Canlı musiqi dinləyib, yeyib içiriyək. Əla yerdir. Özdəki evə tez gəl. Can, baş dəyatım. Tək sən məndən keyfidəmə gəlmək istə. Özdə yeni məkanına. Nizam metrosunun yanı 5-ci paralelli Fuad İbrahimbəyov 15-ə. Telefon nömrəsi neçəydi? Deyim də sənə 055-555-4148. Ay sağ ol, gözdə gəlirəm. Ayda, yaman yerdə axşamladıq. Danışır Xəzər dinləyirsiniz, dəyəri dinləyicilərimiz. Bizim dəyəri dostlarımızın içərisində Perio diş məcunu var. Perio diş məcunu aləmizin diş məcunudur. Bütün marketlərdə var, 15 dənə növü var. Eri diş məcunları arasında seçim eləmək ehtiyacı yoxdur. Gedirsiniz, yalnız Perio diş məcunu alırsınız. Çünki tərkibində spirt yoxdur, övladlarınıza da verə bilərsiniz. Və eyni zamanda sağlamlığımız uğrunda mübarizəyə bizim dəyəri dostumuz Meyder Rostov gözəl bir kampaniya start verib. 012992 ilə indi yığın, qeydiyyatdan keçin. Sabahdan etibarən Meyderanın bütün həkimlərinin qəbulundan pulsuz yararlanın. 012992 Alim Qasımov və RAS qrupunun ifasında bana gəl, səslənmiş oldu xalq mahnımız. Dəyərli dinləyicilərimiz, siz Danışır Xəzərdəsiniz və Danışır Xəzər hal-hazırda sizin borclarınızı ödəmək üçün sizi dəvət edir ki, bizə zəng edəsiniz. Əgər kommunal borcunuz varsa, işıqdan, sudan, qazdan, evinizə gələn bu qəbzlərdən yorulmuşsunuzsa, o zaman nə edirsiniz? Əlbəttə ki, bizimlə əlaqə saxlayaraq borclarınızı bizə ödədirsiniz. Çünki biz sizin borcunuzu ödəyirik. Borcun var? Var, var. Borcum var? Var, var. Borcum var, ödərəm. Canın çıxar, ödərsən. Biz kommunal borclarınızı ödəyirik. Azər Işıq, Azər Su, Azər Qaz və Azər İstirik. Amma ola bilər, deyə bilərsiniz ki, qardaş, yaxşı, hansı nömrəyə yığaq, o zaman bir daha diqqətinizə çatdırır ki, bizim əlaqə nömrəmiz... Zəng edirsən, Ulduz 803. Gözləyirəm, ha. Xüsusilə də Instagram izləyicilərim üçün nəzərinə çatdırmaq istəyirəm ki, borclarınızı bizə ödətmək üçün Ulduz 803 nömrəsini elə indi yığırsınız, kommunal borcunuzu bizə ödədirsiniz. Amma nəzərinizə çatdırıram ki, biz işverənlərik. Xəzər 103 FM dalğasında Danışır Xəzər proqramının aparıcıları. Baş işverən. Mən Azər bəy. Və əlbəttə ki, aparıcı işverən. Mən Fira, sizin həftə içi 7 gün olmaq şərti ilə işlə təminatınızı öz üzərimizə götürürük. İşsizsiz? İş axtarırsınız? İş tapmaq sizin üçün çətindir? Bəs niyə işverənlərə müraciət etmirsiniz? Artıq işsiz qalmayacaqsınız. Çünki işverənlər sizi işlə təmin edəcəklər. İşverən Fira və əlbəttə ki, işverən Azər. Bəli, biz sizə işlə təmin edirik. Siz sadəcə 9246 SMS nömrəsinə işverən sözünü yazın, göndərin, dəyərli dinləyicilərimiz. Biz də sizə işlə təmin edirik. Ola bilər ki, siz deyirsiniz ki, mən ətraflı şəkildə yazmaq istəyirəm, hansı işlərdə çalışmışam, nə işləri bacarım, eyb yoxdur, yazıb göndərə bilərsiniz. İnanırıq ki, biz sizi qısa zaman ərzində işlə təmin edəcəyik və bugünə qədər də kifayət qədər dinləyicimizi, bəlkə bir 400-500 nəfər insanı işlə təmin etmişik, onlar da öz ailələrinə çörək aparırlar. Kamran yazır ki, siz işverənsiz. Bəli, Kamran, biz işverənik və biz işverənlər 9246-ya insanları işlə təmin edir. 9246 istənilən mobil operatorun işverən sözünü yazın, göndərin, gerisi bizim üzərimizə. Bugün dəyirmançılar günüdür və bugün Xəzər 103 FM Instagram rəsmi səhifəmizdə sizə bir suala müraciət etmişik. Xəzər 103 FM-ə daxil olun və sualımızı ünvanlayın. Sizin xəmriniz nədən yoğrulub? Yazın ki, biz də sizə Kompüteldən və eyni zamanda X-Bacidən özəl hədiyələrimizi bəxş edək. Amma ola bilər ki, elə işverəndən söhbət düşmüş, genə az əvvəldə danışdı. Deyirsiniz ki, qardaşım, mənim işim yaxşıdır, daha da bunu təkmilləşdirmək istəyirəm. O zaman siz investasiya qoşula bilərsiniz, dəyərli dinləyicilərimiz. İnvestasiyanın üstünlükləri haqqında danışım. Hələ də bu sistemi bilməyə bilərsiniz. Beyninizdə minlərdən suallar bəlkələr ola bilər, amma hər bir sualın investasiyada cavabı var. Təbii ki, ilk növbədə bu işi kurslar keçərək öyrənməlisiniz. Elə bax, bu an Ulduz 1-2-3-4 nömrəsinə yığın və yaxud da ki, investasiya saytına daxil olun. Bizim digər bir dostumuz var ki, hansı ki sizə heç bir əziyyət çəkmədən yalnız şəxsiyyət vəsiqəsi ilə yataq otağı, qonaq otağı və yumşaq divan kreslo dəstini 60%-ə qədər endirimlə verir. Bu dostumuz Saloğlu ailəsidir, artıq 17 ildir ki, Azərbaycanda fəaliyyət göstərir. Ulduz 14:41-ə yığırsınız, evinizə yaxın olan Saloğluya şəxsiyyət vəsiqənizlə bərabər gedirsiniz ki, istədiyiniz mebeli 60%-ə qədər endirimlə götürüb evinizə aparasınız. Fira, yarışmaq istəyirsən? Niyə də yox, yarışaq da. O zaman başlayaq. Aha, hədiyə istəyirsiniz? O zaman Instagramda Xəzər FM radiosuna qoşul. Qoşul ki, hədiyə qazanasan.
Hal-hazırda sual ünvanlayıblar mənə canlı yayımda. Soruşurlar ki, bəs mobil telefon hədiyə verəcəksiniz? Bəli, axı demişdi, birinci gündən etibarən inşallah hədiyələrimizdə daha gözəl artımlar olacaq, hətta günə sizə daha özəl hədiyələr verəcək. Deyə bilək ucundan qulağından, bu məişət avadanlıqları olacaq deyirdi dinləyicilərimiz. Bəli, burada hər şey olacaq. Ütüdən tutmuş, paltar. Saç tutusuna qədər. Bəli, paltarı yan da verə bilərik bu arada, ayda bir dəfə. Ayda bir dəfə məncə möhtəşəm bir... Ola bilər, bir dəfə paltar yan verərik, bir dəfə soyducu verərik, bir dəfə kondisioner verərik. Niyə də olmasın? Niyə də yox. Ona görə də dəyərli dinləyicilərimiz bizi dinləmək, izləmək və bizimlə bərabər olmaq gərəkdir. Amma Xəzər 103 FM Instagram sosial şəbəkəmizdə. Bu arada Danışaq Saloğlu Meybil salonundan dinləyicilərimizi bir daha məlumatlandıraq ki... Məlumatlandıraq ki, Saloğlu'da ulduz 1441-dir. Əlaqə nömrəsi yığaraq rahatlıqla bütün meybilləri əldə edə bilərsiniz. Digər bir dəyərli dostumuz var ki, o da bizim dəyərli dostumuz Mədər Hospital'dır. 012-992 artıq yavaş-yavaş hər kəsin əlbəttə ki, sağlamlığını qorumaq uğrunda mübarizəyə başlamalısınız. Ona görə sizə tövsiyə edirəm ki, verilişimiz efirdə olduğu müddət ərzində 012-992-yə yığaraq qeydiyyatdan keçəsiniz ki, sabahdan etibarən Mədər Hospital'un bütün həkimlərinin qəbulundan pulsuz yararlanasınız. Dişlərində necə irəliləyişlər var? Başlamışam artıq, göstərmirəm, ayıbdır. Dəyərli dinləyicilərimiz, siz də dişlərinizin gözəl olmağını istəyirsinizsə, əgər damağınızın möhkəm olmağını istəyirsinizsə, sadəcə olaraq dişlərinizi periodiş məcunu ilə fırçalayın. Periodiş məcununu almaqda siz cibinizə qənaət etmiş olacaqsınız. Nəyə görə? Çünki periodiş məcununu ailədə hər kəs istifadə edəcək, hətta övladlarınız da, uşaqlarınız da. Ona görə ki, periodiş məcunu tərkibində spirt yoxdur, gel tərkiblidir. Tərkibində isə bambuk tuzu, mirvari tozu, kaysin, propolis, kamelya, ağcaqayın və s. laxır var. Dəyərli dinləyicilərimiz, bir daha diqqətinizə çatdırır ki, period diş məcunu ailəmizin diş məcunudur, dəyərli dinləyicilərimiz. Və əgər siz uğurlu bir biznes qurmaq istəyirsinizsə, o zaman Azərin sizə bir dənə təlimatı olacaq ki, Investazda təbii ki, hər bir şey Investazda var, deyirli dinləyicilərimiz. Ulduz 1-2-4 nömrəsinə yığın və yaxud da ki, Investaz saytına daxil olun. Amma sən bilsən, yalnız bizdə nə var? Nə var? İndi deyin, bil. Yalnız bizdə. Dəliyə hər gün bayramdır və ya dəli qırmızını sevər ifadələri var. Bu yalnız bizdə olur. Bəli. Mən fikirləşirəm ki, dünyada inşallah özümə avtomobil alanda da qırmızı rəngdə alacağım. Niyə desinlər ki, dəli hər gün bayramda Azərbaycan daimi qırmızı ilə gəzir? Mən yaman dəhşət çox sevdiyim rənglərdən biridir. Qıpqırmızı. Sana qırmızı çox yakışıyor. Mən də bütün gün mahnı oxuyaram da. Yaxşı. Amma mahnını oxuyarsan maşının bagajında. Niyə? Çünki səsin o qədər insanın qulağını türklər demiş tırmalayır. Yəni. Aa, sən nətər insansan. Mən səndən səhərdən tərif gözləyən yerdə gör qaş vurub deyir göz çıxartmaq məsələ var. Bax ondan idi. Siz isə Azəri dinləməyin, dəyəri dinləyicilər. Daxil olun Xəzər 103 FM-in rəsmi Instagram səhifəsinə və yazın görək. Xəmriniz görəsən nədən yoğrulub? Xəbriniz ola bilər ki, sevgidən yoğrula bilər, bu da ola bilər. Amma bir ifadə də var, Fira. Bunu Emin Ağlarov da deyir. Nə qədər ki, mənim içimdə sevgi var, mən hər kəsdən gözəl yaşayıram. Saloğlu Mebel Salonu, Investas, Medera Hospital və Period İş Məcununun sponsorluğu ilə Danışır Xəzər proqramı davam edir. Zəng edirsən, Ulduz 803. Gözləyirəm, ha? Görək kimlə danışırıq. Alo, Abbas bəy. Salam xanım, salam. Hər vaxtınız xeyir, necəsiz? Sağ olun, siz necəsiz? Sizdən bir xahişim olacaq, radionun səsini istəyirsiniz, alın, siz onsuz da mənə rahat dinləyəcəksiniz. Və yaxud da ki, digər bir otağa keçin ki, radionu istəyirsiniz, kim dinləyirsə, onlar üçün açıq qalsın. Hamısını yaxşı söndürə bilərsiniz, problem yox. Siz bizi hardan yıxmısınız? Mən sizə xanım, masajların girəcəyindən yığmışam. Yəni, qurtuluş şudan yox, masajlardan. Girəcək. Onda belə deyində, siz daha yaxşı bilərsiniz də. Xəmriviz nədən yoğrulub? Necə? Xəmriviz nədən yoğrulub? Bugün dəyirmançılar günüdür, ona görə belə sual veririk. Xəmrimi torpaqdan. Ay, nə gözəl. Maraqlı suallardan biridir. Bayaqki dinləyici niyə həyəcan keçirdi, başa düşməyim, cavab verə bilmirəm. Bayaqdan ki, mən bu suala cavab vermək istəmirəm. Özünüz var, mənə heç ümumalamadı ki, mən cavab verim o yerinə. Eyb etməz. Bugün biz hansı kommunal borcunuzu ödəyəcəyik? Biz Azər Işıqdandır borcum xanım Hı-hı. mənim. Nə qədər? Ödənəcək məbləğ utanıram daha iş deməyə. Hətta gör nə qədədir. 100 manat. Belə demə, yavaş deyin, orada 2 rəqəmlidir, 3 rəqəmlidir, 4 rəqəmlidir. Deyim ki, 2 ilə başlayıb, 5 ilə qutarır. 205 manat. Ya, 3 rəqəmlidir. Hədə 205 manat, 255 manat.
255 manat qalırsan. Evet, tapdım, aferin sənə. Neyini, bir ayını ödəyə edək olmasa, o da inşallah qalib gəlsiniz. O da yəqin ki, onun da 150 manatını bir ay yığmamışsınız da, ümid edirəm ki. Yox, 150 manat bir aya yox. Aya yox, yox, yazsın 50-60 manat pul yazsın. Maşallah. Maşallah. Qardaş, siz neyinirsiniz evdə deyilsə, hər şey ışıqla istifadə edirsiniz. Qaz yoxdur, ışıqda da hər şeymiş. O ola bilər. İnşallah Azərqaz yaxın zamanda orada qaz çəkəyə. Təsadüfən, təsadüfən jacuzzi biz yoxdur, yəni belə elektrikə keçirilən jacuzzi. Yox, xanım, jacuzzi biz yoxdur. Dedim, bəlkə keçirilib orada bütün... Kasıbın olanındandır. Kasıbın olanına 255 manat yığmışsın, narahat olmayın. Aysel xanım, elə belə qalibiyyəti sizə verməz ha. Ay, çox sağ olun. Aysel xanım. Aysel xanım, hər vaxtınız xeyir. Bəli, hər vaxtınız xeyir. Haradan zəng vurmuşsunuz, minnətdarıq, təşəkkürlər. Haradan zəng vurmuşsunuz? Mən haladır hansı istiqamətdə? Qorxmayın, qonaq gəlməyəcək sizə, qorxmayın, çay içməyə gəlməyəcək. Bəs qonaq gəlsə, mən gələcəm, firan gətirməyəcəm yəni. Haradasınız? Hövsan qəsəbəsində. Hövsan buralara yaxındır, yoxsa uzaq? Yox, uzaqdır, uzaqdır. Zirə Hövsan. Oradan avtobus keçir düz bir tərəfə, yaxın gəlir. Avtobusla nə gəlirəm ki, firan gəlir, mən düşürəm, qaydar evə. Gətirər özü məni Aysel xanım gördünüz də nə dedi də? Fira gətirər məni düşürdər. Sonra çıxar gedər evə. Sonra Hövsandan gedər yeni yasamalı dünyanın o başına. Nə olar ki biz təkən hələ qayıtmağı da vardı onun. Yox, başqa bir məsələ var da. Yox, hələ biz düzgün eləmədik. Marşrutu düzgün seçməyə başladıq. Yezitsənsən. Fira və su içimdə bir biz təkən su içim. İndi suyu yolda gedəndə 1000 dənə market vardı. Yəni problem yoxdur, gedib ala bilərsən. Sən nə ilə? Məni apararsan Hövsana. Mən gəşə axşam bir şam yeməyini yeyərəm. Qapıda gözləyərsən məni, oradan apararsan məni binə safoza evə, oradan da qaydarsan yasam alar. Bəlkə o arada gəl bazarlıq da eləyim. Ya istəsən eləyərsən, qaydanda da periyod iş məcuna varsa. Fikir verdiniz daha Seyxan, meyib etməsiniz bugün qalib gəlməlisiniz bu kişilərə. Biz sizin hansı borcunuzu ödəyirik? Türklər demişkən, Allah nə verdiysə, hansı olsa olar. Hansı olsa olar o zaman. Su olsun gəl. Birində ışıq, birində su. Olsun, nə qədər suya borcunuz var? Elə də kommunaldan xəbərim olmur, amma 20-30 arası olar. Xoşma gəldi. Mən sizə kömək edəcəm ki, 20-30 ödəyə, 255-ə biraz risk eləməyə də ehtiyat edirəm. Amma siz deyin görək biz, Aysel xanım, sizin xəmiriniz nədən yoğrulub? Bu gün axı dəyirmançılar günüdür. Aha. Yəni, bəlkə də eyni cavab ola biləcək, ancaq məncə ailəmin yəni sevgisindən deyər valideynlərim. Əslində pis cavab deyil, niyə də yox? Qəşəng cavabdır. Ona görə keçirik sualımıza. Sualımız isə hal-hazır şərtləri sizin nəzərinizə çatdıracam ki... Şərtimiz çox sadədir. Şərtimiz bundan ibarət ki, sual səslənəcək, sual səslənəndən sonra biz cavab sözünü deyəcəyik. Cavab sözündən dərhal, sonra isə siz öz adınızı çəkməlisiniz. Uca səslən adınızı çəkməlisiniz və mən sizə deyəcəm ki, buyurun, adınızı çəkdiniz, suala cavab verin. Vaxt itirmədən cavab verməlisiniz, aydındır mı? Amma adınızı ucadan səsləndirir, Səsir xan, bildiniz? Yaxşı. Bizim dinləyicimiz buradadır. Bəli, bəli. Bəyimizin səsi gəlmədi, ona görə dedim. Abbas, buradasınız? Bəli, bəli. Aysel xanımın səsindən sonra artıq deyilsən, ehtiyat edir dinləyicimiz. O zaman sualımızı səsləndirir, diqqətlə dinləyin. Diqqətiniz bizdə olsun. Bəli. Almaniyada heyvanxanaların birinin ərazisində qapalı bir qəfəs var. Qəfəsin üzərində dünyanın ən qəddar canlısı yazısı var. Sizcə o hansı canlıdır? Cavab. Adınızı səsləndirin, adınızı. Almaniyada. Adınız, adınız. Adınız, adınız. Sağ ol, bax. Ya Aysel ya da ki? Abbas, adınızı deyin tez. Kim birinci adını deyəcək? Almaniyada. Nə? Almaniyada. Qardaş. Ay, Abbas birinci cavab verəcək. Yo, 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 gözlə olmaz elə şey. Bir dəqiqə. Bax, sual səsləndi. Sualdan sonra 5, 4, 3, 2, 1 adınızı çəkəcəksiniz. Cavab. Adınızı, adınızı. Ya Aysel ya Abbas, bir dənə adınızı deyin. Xanım, mənə bir dənə sual verin. Abbas, bir dənə Abbas dedi. De Abbas, sonra deyim sənə sualın cavabını. Bir dənə Abbas dedi mənə. Ay, sağ ol. Abbas, de gəlsin. Aysel axtarışlar deyə sən internetdə. Aysel, tamamlayacaqsınız. Yo, mən fikirləşirəm. Sizin elə bir... Yəqin ki, belə tərəkik o fikrimi deyin. Yanaq mən də fikirləşmək istəyirdim, sözün açıldı. Siz öncə dost adınızı səsləndirib, sonra yəni ilk cavab vermə haqqı kimə keçir? Bəlkə Abbas indi düzgün cavab versə, Aysel xanım, siz artıq ucuzdunuz. Ona görə də buyur Abbas, əvvəlcə öz fikrimi bildir görək ki, bax, Almaniyada heyvanxana bağı var və orada bir dənə qəfəs var. O qəfəsdə... O qəfəsdə. O qəfəsdə yazıb ki, dünyanın ən qəddar canlısı. O qəfəsdə nə var? O qəfəsdə sizcə nə ola bilər? Və dünyanın ən qəddar canlısı kim ola bilər axı? Nə Almanlı heyvandır da, heyvan ola bilər. Yəni. Amma siz Aysel xanım hələ cavab verə bilməzsiniz. Aysel xanım cavabı ilk olaraq verəcək deyər dinləyicimiz. Abbas, çünki Abbas ilk öncə adını çəkdi. Buyur Abbas. Məncə... Nə ola bilər? İnanırsınız, ağlıma sözün asıl heç nə gəlmir. Dünyanın... Nə gəlirsə, yaxşı ağlınıza gələn bir dənə cavab deyin mənə, çünki deyər dinləyicimizə keçdə alaq. Dünyanın ən qəddar canlısı kim ola bilər və o qəfəsin içində nə ola bilər? 5 4 3 2 1 Əjdaha.
Dünyadan gətirəcəm. Əjdaha yəni vardı indi Almaniyada. Uçuzdurlar onu qəfəsin içində. Yox, zarafatsız əslində əjdaha var. Çünki əjdaha var, əslində deyirlər. Əjdaha söhbət bilsən hansı? Məsələn üçün krokodillərin bəzi timsahların növləri var ki, onlara əjdaha deyirlər. O növüdür. Və ya da ilanların bəzi növləri var ki, onlara əjdaha deyirlər. O növüdür yəni. Üzr istəyirəm Azərbay, siz təsadüfən Abbas bəyin vəkili deyilsiniz ki? Xeyr, Abbas bəy. Mən cavab, yəni elə bir sözünüzü bilmirəm, ancaq bəlkə də bu insan ola bilər. Aha. Belə düşünürsünüz. Əslində variant bir balaca düzdür, yəni yalan deməyəcəm, amma o qəfəsin içində insanı otuzdura bilməzlər axı, düzdür mü? Bu biraz qeyri-realdır. Yəni əslində yəni, cavab sivil bil. Nə ola bilər? Bax o cins qəfəsin içində nə ola bilər ki? Nə? Əşya nə ola bilər ki? Ən azı dünyanın bəli, qəddar canlısı insan deyirəm. Orada nə ola bilər? İnsanı qəfəsin içində otuzdurub gündə 3 dəfə yedizdirə bilməzlər axı. Yəni bəlkə heykəl ola bilər, hissə edə bilər. Biraz bir balaca düşən Aysel xanım. Biraz yaxınlaşın, biraz. Demək Aysel xanım yaxınlaşmısınız siz bizə baş. Hitlerin heykəli ola bilərmi? Yəni dünyanın ən qəddar canlısı olaraq Hitler ola bilər. Çünki o qədər Yahudi qrupda yəqin onun heykəli və ya ona aid nəsə bir əşya ola bilər. Hitlerə qarşı bu qədər antipatiyanız var. Mən bilmirəm. Yox, mən əksinə onu çox bəyənirəm. Aysel xanım və Abbas bəy, sizə bir dənə sonuncu şans verim. Yəni dediyiniz variantlar səhvdir. Əslində Aysel xanım çox yaxınlaşıb. Biz amma gəbəririk də Aysel xanım çünki artıq kifayət qədər yaxınlaşdı. Çox yaxınlaşıb. Yəni, 90% yanından keçirdi. Onda gəl səsləndirək sualımızın cavabını. Gəl səsləndirək. Mən düşünürəm ki, hədiyəmizi deyə belə geçə verəcəyik. Almaniyada heyvanxanaların birinin ərazisində qapalı bir qəfəs var. Qəfəsin üzərində dünyanın ən qəddar canlısı yazısı var. İçərisində isə sadəcə bir güzgü qoyulub. Bəli, yəni siz güzgüyə baxırsınız, dünyanın ən qəddar canlısını görürsünüz. Söhbət insanla cavab. Cavabı gecikdiniz artıq, Abbas. Salam ver, Abbas. Haralardaydın, qardaş? Artıq Aysel xanım qalib oldu və su pulusunu bizə ödətdi. Aysel xanım, uğurlar sizə. Abbas, qətiyyən kefinizi pozmursunuz. İnşallah növbəti yarışmalarda iştirak edib qalib gələrsiniz. Abbas, indi bizə salamlaşıb, elə yenidən davam eləyəcəyik söhbətini. Abbas, sabahınız xeyir. Abbas yoxdur, getdi. Dəyərli dinləyicilərimiz, unutmuruq ki, həftə içi 5 gün biz sizin borclarınızı ödəyirik, amma gəlin Xəzər 103 FM səhifəsinin Instagram səhifəsində bir yazın görək, sizin xəmiriniz nədən yoğrulub Xəzər 103 FM-də. Bəli, amma xəbərin var dünyada nə baş verir? Nə? Xəbəri onda olsun da, bəs sənə bütün gün mən xəbər verirəm axı. Xəbərin var? Yalan danışarkən insanın burnundakı istiliyi artır. Bu, Pinokyo effekti adlanır. Şeronun ifasında səslənmiş oldu, ürəyinə adını yaz. Dəyərli dinləyicilərimiz, Xəzər 103 FM-in Instagram səhifəsinə daxil olursunuz və xəmrinizin nədən yoğrulması ilə bağlı bizə fikirlərinizi yazırsınız. Elnur Nazim Zeynalovlar yazırlar ki, bizim xəmrimiz ata-anamızın əziyyəti ilə yoğrulub və bu arada da deyir, qəşən yoğrulub, ha? Elvin Aynur isə yazır ki, Elvin Aynur isə yazır ki, mənim xəmirim xoşbəxşilik, sevgi, qısqançlıq, diqqətçilik, narahçılıqla yoğrulub. Amma Şirinov Nahidin fikrini çox bəyəndim və bəlkə hədiyə verəcəyimiz üçüncü dinləyicimizdən də biri olacaq ki, birinci bizim tüm dinləyicilərimizi salamlayır, sonra isə qeyd edir ki, mənim fikrimcə əsas xəmirə nə qatıldığı deyil, böyüdükcə bu xəmirə insanın nə qatdığıdır. Gözəl bir fikir idi, həqiqətən bəyəndim. Və dəyərli dinləyicilər, My Video TV-dən bizi izləyən izləyicilərimiz, sizin xəmriniz nə ilə yoğrulub? Xəzər 103 FM-ə yazın gəlsin. Yox, Parksinim uğrunda mübarizəyə başlamaq istəyirsinizsə, o zaman sizə bizim qızıl rəqəmlərlə yazılmış nömrəmizi xatırladıq. Bizim əlaqə nömrəmiz isə... Zəng edirsən, ulduz 803. Gözləyirəm, ha! Bəli, siz zəng vurmaqda davam edin, deyirik dinləyicilərimiz. Biz isə Go Travel-dan danışaq. Dinləyicilərimizin bir daha diqqətini çatdıraq. Yeni ili əgər İstanbulda keçirmək istəyirsinizsə, sizin cəmi $310 xərciniz çıxacaq, deyirik dinləyicilərimiz. $310 amma nələr daxildir? Aviabilet, gediş-dönüş, səyahət sığortası, otel, qidalanma, transfer, havalimanından qarşılanma və havalimanından yola salınma. Dekabrın 31-i, yanvarın 1-i və 2-si tarixlərində 3 gecə 4 gün unudulmaz İstanbul turunu Go Travel sizə təklif edir. Və eyni zamanda nəzərinizə çatdırmaq istəyirik ki, dekabrın 26-sından yanvarın 28-nə kimi Dubayda keçiriləcək shopping festivalına indi bilet alıb qoşulmaq istəyən dinləyicilərimizə özəl Go Travel-dan hədiyyələr olunacaq. Belə ki, Dubayda Safari, Burj Xəlifə və Gəmi Turu Cruise dəyərli Go Travel sizə hədiyyə verir əgər biletləri bu həftənin sonuna qədər əldə etmiş olsanız. Bundan əlavə özəl endirimlər və hədiyyələrimiz də var. Bu hədiyyələr isə haqqında əlavə məlumatı Go Travel-ın əlaqə nömrələrindən əldə edə bilərsiniz ki, bunun üçün 050-55 və 070 ilə görüm nömrəni əzbər biləm. 60-30 yadımdadır. 660
Yoksa 664-60-30. Bəli, 664-60-30. 664-60-30. 050-055 və 070-dən başlayır. Amma digərləri də var, Fira. Go Travel-dan digər hədiyəmizi də deyək. Deyək. Həftənin 5-ci günü inşallah dinləyicilərimizdən birini göndərəcəyik. Hara biz? Göyçaya. Bəli, Nar Festivalına. Nar Festivalına göndərəcəyik, deyəli dinləyicilərimiz. Amma siz indidən də elə Go Travel-a müraciət edib, artıq Nar Festivalında, məsələn, ola bilər ki, siz yarışmırsınız, sadəcə o özünüz gedmək istəyirsiniz. Elə bir daha nömrəni diqqətinizə çatdırır ki, 050-055 və 070-664-60-30 nömrəsinə zəng vuraraq Go Travel-ın Göyçaya Nar Festivalına gedə bilərsiniz. Orada isə çox maraqlı hədiyyələr olacaq, yarışmalar olacaq, sürprizlər sizi gözləyir. Go Travel-a dərin təşəkkürümüzü bildiririk. Biz isə qısa fasilədən sonra Park Sinema uğrunda yarışacaq dinləyicilərimizi qəbul edəcəyik. Bir balaca bizdən dinləyin də istirahət edilsin qulaqlarımız. Saloğlu Mebel Salonu, Investas, Medera Hospital və Period İş Məcununun sponsorluğu ilə Danışır Xəzər proqramı davam edəcək. Saloğlu Mebel Salonu, Investas, Medera Hospital və Period İş Məcununun sponsorluğu ilə Danışır Xəzər proqramı davam edir. Biri var idi, biri yox idi. İki fərqli aparıcı var idi. Günlərin bir günü onlar Xəzərin sahilində rastlaşdılar və danışmağa başladılar. Danışdılar. O qədər maraqlı danışdılar ki, artıq Xəzər dilə gəlib, onlarla danışmağa başladı. Fira Azər Danışır Xəzər. Həftənin 5 günü saat 18:20 aralığında Xəzər FM-də və MyVideo TV-də. Danışdılar. Çox maraqlı danışdılar, hər zamanda qeyd edirik. Dinləyicilərin və xüsusilə də digər radioların və proqramların dinlədiyi proqram Danışır Xəzər. Və nəzərinizə çatdırır ki, dəyərli dinləyicilər, artıq Park Sinema uğrunda mübarizəyə start veririk və indi hal-hazırda bizimlə əlaqə saxlayaraq Park Sinema uğrunda mübarizəyə qoşula bilərsiniz. Bunun üçün bizim əlaqə nömrəmizi bir daha nəzərinizə çatdırırıq. Əgər zəng vurursunuzsa, bizim əlaqə nömrəmiz... Zəng edirsən, ulduz 803. Gözləyirəm, ha. Ona qədər isə nəzərinizə çatdıraq ki, bu günləri dəyirmançılar günüdür və bugün özəl bir sualla sizə müraciət etmişik. Xəmriniz nədən yoğrulub? Xəzər Yiziş FM rəsmi Instagram hesabımızda yazın, biz də böyük məmnuniyyətlə səsləndirək. Səsləndirənə qədər isə sizə bir xəbər də verim. Xəbərimiz isə dəyərli dostumuz Medera Hospitaldan gəlir. Belə ki, bugündən etibarən, yəni bu həftə ərzində, siz bizim veriliş efirdə yayımlandığı müddət ərzində 012-992-yə yığıb qeydiyyatdan keçsəz, sabahdan etibarən Medera Hospitalın bütün həkimlərinin qəbulundan tam təmənnasız pul pulsuz yararlana bilərsiniz. 012-992-yə hərçi bir 15 dəqiqə vaxtınız var. Ona görə yığın qeydiyyatdan keçin. Dinləyicilərimizdən biri yazır ki, Fira, Xəzəri 103 FM səhifəsində Instagramda. Mənim fikrimcə bizim xəmrimiz Allah-Tala torpaq və suyun qarışığından, yəni palçıqdan hazırlanır və bunu alimlər də sübut edirlər ki, torpaqda olan maddələr insanın qanında da mövcuddur. Bəli, düzdür bu. Əslində də fikir yaxşı fikirdir. Siz hələ də davam edin. Çünki bu buna qədər olan fikirlərdən artıq üçünü dəyərləndirdiyi hədiyyəsini bəxş etdik. Çünki gözəl bəyəndiyimiz fikirlər idi. Amma elə bir məqamlar olur ki, o məqamlardan mütləq olaraq siz xəbərdar olmalısınız. Çünki o məqamlardan xəbərdar olmaq üçün yalnız və yalnız 6-dan 8-ə Danışır Xəzəri dinləməlisiniz ki, biz sizə qibət eləyək. Yalan danışarkən insanın burnundakı istiliyi artır. Bu, Pinokio effekti adlanır. Mən də deyirəm, sən yavaş-yavaş burnunun uzanmağa başlayır, Ayfira. Uzanmaq yox, qızarmaq. İstiliyi artır yəni. Yox, həm istiliyi artır, həm uzanır, həm qızarır. Mən yalan danışmam. Həm bəzən göyərir. Niyə göyərir, başa düşmürəm amma. Yalan danışanları nifrət eləyirəm. Yəni, həqiqətən sevirəm ki, insana sözün üzünü üzünə deyərsən, yalanı sevmirəm. Amma sən də bəzən sözün üzünə deyəndə, yəni xətrivə deyir. Deyəndə dalaşıram da. Ay, sağ ol. Amma olan deyirəm də sənə, yəni sənə fırıldağa gəlmirəm. İndi sən bir dənə söz deyim. Bəzən olur ki, insanlar sözü üzünə deyir, mən sevirəm, üzümə deyir, cavabını al. Yəni, arxamca danışıb yalandan sonra mənim üzümə gidəcəksiniz, üzümə deyir, yanındayım da şap bir dənə deyim sənin üzvə sözlərimi, qəlbinə. Əgər, əlbəttə ki, sənin dediyin fikirlə razı deyiləmsə. Yo, razıyamsə, dilimi uduram, oturam sakit. Quzu balası kimi. Bəli, həmişə sən quzu balası olasan elə. Dəyərli dinləyicilər, xəmrinin nədən yoğrulduğunu artıq sizə nümunə şəklində Azər bəy göstərdi. Sizin xəmriniz nədən yoğrulub, daxil olun, elə Instagramda Xəzər 103 FM səhifəsinə və cavablandırın. Amma ona qədər isə, əgər bilmək istəyirsiniz ki, Park Sinema uğrunda kim bizimlə yarışacaq? Görək kimlə danışırıq. Alo. Alo. Hüseyin bəy, hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir. Sizin xəmriniz nədən yoğrulub, deyə bilərsiniz? Desəm belə pis çox, amma yenə deyəcəm də xasiyyətimdə xarakterim. Siz deyin. Pulla yoğrulub, pulla.
pul pis fikir deyil ha, pis deyil. Bu arada yaxşı hala... pullusuz, pulunuz çoxdur. Pulum çoxdur, həm də simizəm biraz. Hacı qarasız siz. Ay, mənim də bəxtim elə hacı qaralar çıxardı. Hüseyin, o zaman siz bir siz neyiniyin? Azərin adamısınız. Mən deyim də sənin, mənim adamımsınız. Gedin investasiya qoşulun, Forex-ə qoşulun. Çünki Forex-də o pulunuzu 1-ə 5 artıra bilərsiniz. Forex-ə qazanmaq üçün hər bir şey var Forex-də. Ulduz 1-2-3-4 nömrəsində yığın və yaxud da ki, investasiya saytına daxil olun. Elə çıxdı ki, Hacı Qaraların məkanı investas Forex-dir. Çünki gedirlər, öyrənirlər ki, pulu necə qazanmaq olar. Başlayırlar qazanmağa, sonra da Hacı Qaralıq elib bizə xərcləmək istəmirlər. Niyə Hüseyin bəy? Çünki mən gecə-gündüz onu oxuyuram, öyrənirəm, əziyyətini çəkirəm. Sən niyə mən göydən havaya yerə pul verməliyim? Göydən pul yağır, Fira. Bici dəqiqə deyəm, göydən pul yağır, yağmır axı. Könlü balıq istəyən gəlir, deyir, quyruğunu suya salsın məsələ. Ay, sağ ol, sən də quyruğunu suya sal, sən də qazan. Hüseyin bəy, siz bizə hardan yığırsınız indi? Hansı ərazidəsiniz? Qırdalandan. Yanımızda, Xətəvizdə kim var? Maşındasınız? Yox, maşında deyim, yoldaşım var. Aha. Onda o zaman siz qalib gəlsəz, yəni ki, həyat yoldaşınızla bərabər park sinemaya gedəcəksiniz. Əlbəttə. İndi sizin yoldaşınız eşidir ki, siz deyirsiniz ki, Hacı Qarayın pul xərcləmirə? Eşidir, özü də bilir mən demirəm, o yaxşı bilir, özü də gülür. Yoldaşınızın adı nə idi? Sənə nə? Səbir arzulayım. Səbibə öyrədim ki, və ən azından bir təlimatlandırım ki, kişinin cibindən pulu necə çıxartmaq olar. Yəni, mən... Yaxşı, sən deyə, o eşidir. O bacarır, o... Aa, onda mənim adamımdır ki, mən sevdim onda Hüseyin bəy sizin həyat yoldaşınızı və sizə həqiqətən də ailədə mehribançılıq arzu edirəm. İnşallah istəyərəm qalib olasınız, amma sizin bir rəqibiniz var ki, bilmirəm həmin Elçin bəy də yoxsa yox, daimi ucuzan. Gəl görək. Allah hər vaxtınız xeyir. Alo, salam Azərbaycan xanım, salam verirəm. Elçin bəy, siz təsadüfən bizdə həmişə məğlub olan həmin Elçin bəy deyilsiniz? Yox, belə yarışda yox, İnstagramda məğlub olanam. Axır əvvəl məğlub olan heç bilirsiniz. Yəni, ümid etmək istəyirik ki, bugün inşallah qalib olarsınız da siz. İnşallah. İnşallah, qismət görərik. Haradan yığmışsınız bizə? 7-ci mikrorayon. Bir sənə yatmış şaşı mikrorayon deyəndə, o xanım bizə bir dəfə İlkin bəy sizdən o zaman bir xanım zəyə vurmuşdu dinləyicimiz. Deyir, haradan yığmışsınız? Deyir, rayondan. Deyir, hansı rayondan? Deyir, mikrorayondan. İndi siz də o mikrorayondansınız. Sizin mikrorayonda xəmiriniz nədən yoğrulub? Yəni, inanın sizə hansı Newtonun kəşf etdiyi bir, belə deyək də, elementlərindən sual vermiş olsa, əminim ki, sual daha tez cavab verəcəkdir, nəinki xəmir yoğrulmasına, düzdür mən? Xalıq, alim, axır ki, mənə bir alim rast gəldi də. Nə bilsən, bəlkə keçəl deyil. Keçəl elə alim olmalıdır, bəlkə biz birbirimizi... Çox vaxt elə olur. Elçinə bu belədir, bu gəlir xəttə qal. Keçəl insanların başı daha yaxşı işləyir. Qoymaz bir elçinə bir türklə demiş ki, muhabbət edək. Görsən, iki nəfərin arasında daxil olmaq qəti qadağandır, Azər bəy. Yaxşı, sənin üçün qəti qadağalar var, amma dinləyicilərim üçün qadağalar bundan ibarət ki, dəyərli dinləyicilərimiz. Biz sizə sual səsləndirəcəyik. Sual səsləndirəndən sonra qətiyyən cavabı demirsiniz. Sadəcə olaraq adınızı çəkirsiniz. Aydındır mı şərtimiz? Bəli, uca səslən adınızı çəkirsiniz, amma cavabı bilirsiniz adınızı çəkində, yəni bilmirsinizsə, yəni... Yox, qoy bilmirsinizsə çəkin, şans sizə keçsin. Yaxşı, olsun, bu dəfə firayı keçdim. Sualını səsləndirirəm, çox asan bir sualdır, əminəm ki, tez tapacaqsınız, diqqətiniz məndə olsun. Buyur. Eytibarnamə çıxartmaq üçün hara müraciət edilir? Cavab. Hüseyin, halal olsun sən, Hüseyin, 7 dəfə ki, Hüseyin adını eşitdi. Bəli, Hüseyin, eytibarnamə çıxartmaq üçün hara müraciət etmək gərəkdir? Əlbəttə ki, bunu bilməmək olmaz. Təbii ki, notarisə müraciət etmək lazımdır. Asan xidmətə, əsas notaris. Əlbəttə ki. Bravo. Asan xidmət desəyiz, bəlkə deyərdi biraz yanlış, çünki dəqiq cavabı deyiz ki, notarisə müraciət etmək lazımdır. Gördünüz? Amma deyərdi, neçimiz... Uğurlar sizə Hüseyin, bax bəzən belə. Hər ikisə uğur, Allah sizin canınızı sağ olsun. Təşəkkürlər qardaş. Təşəkkürlər, minnətdaram, amma Elçin, mən sizi də təbrik eləmək istəyirəm, qardaş. Mən sizi nə görə təbrik eləyirəm? Yo, ona görə təbrik eləmirəm. Yəni, öz hesabınıza gedəcəksiniz, baxsız demaya. Biraz pul xərcləyin, yəni. Görürsünüz, Hacı Qara Hüseyin bilirdi də pulu necə qazanmaq və onu necə xərcləmək olar. Dəyərli dinləyicilərimiz, bizim isə Hüseyin bəy həyat yoldaşı ailəsi ilə bərabər artıq park sinemaya elə bizim dəyərli dostumuzun hesabına getdi. Azərsel IMAX-da super gün. Bir bilet cəmi 6 manat 90 qəpik. Hər çərşənbə günü Alov güllələrində yerləşən Park Sinema kinoteatrına gəl və filmi sərfəli qiymətə izlə. Ətraflı məlumat üçün 598-74-14. IMAX. Filmi hiss et, filmi yaşa.
Değerli dinleyicilerimiz, bizim dostlarımızın sırasında periyo diş macunu var. Marketlerin hamısında var. 15 tane növü var. Gelirsiz diş macunlar içerisinde inan ki seçim eleme ihtiyaç yok. Periyo diş macununu götürürsünüz gelirsiz kasaya. Çünkü periyo diş macunu almakla siz cibinize genayet edilmiş olursunuz. Övlatlarınız da dişlerini periyo diş macunuyla fırçalayabilirler. Çünkü terkibinde spirt yoktu. Terkibinde ise bambuk tuzu, kalsiyum propolis, kamelya, mirvari tozu vesaire ilahır var. Ve aynı zamanda bizim değerli dostumuz Saloğlu ise size şat bir haber verir ki yalnız şəxsiyyət vəsiqənizi götürürsünüz. Ulduz 14.41'ə yığırsınız evinizə yaxın olan Saloğlu günü sabahdan gedirsiniz ki 60%-ə qədər indirimdə olan yataq otağı, qonaq otağı və yumşaq divan kreslo dəstlərini elə yalnız şəxsiyyət vəsiqənizi göstərməklə heç bir banka getməyə, zaminə ehtiyac olmadan, xüsusilə də heç bir faiz ödəmədən istədiyiniz mebeli alıb götürüb 60%-lik indirimlə evinizə aparırsınız. Bu xidməti bizim dəyərli dostumuz Saloğlu sizin üçün artıq gündəmə gətirib. Ulduz 14.41 bizim əlaqə nömrəmizdir. Bəli, biz artıq yavaş-yavaş yekunlaşaq. İstəyirsəniz sonra elərvi də oxumaq istəyirsiniz. Bu günləri biz dəyərmançılar günündən danışdıq. Çünki bu gün dəyərmançılar günündür. Sual ünvanladıq sizə ki, sizin xəmriniz nədən yoğrulub? İndi sonda isə həmişə olduğu kimi Azər bəyə sual ünvanlayacağam. İlk olaraq sən də mən də deyəcəm, narahat olma. Azər bəy, sənin xəmrin nədən yoğrulub? Xəmrin yoğulması üçün sevginin olub olmamağı vacib deyil. İnsan daha sonra müəyyən yaşa çatandan sonra özü ondan sonrakıların xəmrini necə yoğuracaq onu düşünməlidir. Mənim isə xəmrim deyəsən energetik. İçkilərdən yorulub. Yox, batareykalardan yorulub. Çünki bitmək, tükənmək bilmir. Bax, bunu sizə hər kəs arzu edirəm ki, xəmrinizin nədən yorulması nasıl olmur ki, həyatınız o qədər maraqlı olsun ki, tükənməsin. Sevin, sevilin. Sən bir nəğmə, mən bir nəğmə. Elmira Rəhimovanın ifasında özünüzə yaxşı baxın. Allah amanında.